Merhaba sayın seyircilerimiz. Türkman TV'den sizlere iyi akşamlar. Bir gün yoksuz ailenin gitmenin evvel önce geldik buradan yemeğimizi aparalım. Ondan sonra gidelim. Vaxtınız xeyirli olsun sayın seyircilərimiz. Ramazan bərəkəti proqramı sizlərdən davam edir. Farklı-farklı gündə ailələrdən görüşürük. Gördüğünüz kimi sayın seyircilərimiz yeməğimiz aldıq, gəldik bu ailə yanına. İnşallah bir gün onlardan iftarımızı açacağıq. Amma bu evə girməyəndən əvvəl sizlərə konuşun bazı şeylərdən bu evdən tərəfə. Gördüğünüz kimi evəki necədir? Evəki küçük evdir, evdə kimsə yoxdur, biz iki kişi var. O da İki nəfərdilər bəs. Abimizin iki qızı var idi, amma iki qızı yoxdur, gediblər, kişi dədilər. Özləri yalqız qalıbdır, onlara yardım edər kimsə yoxdur. Onlardan fazla danışmaq üçün həz edirək gidəyəqin, onlardan oturaqın, konuşaqın, dillərindən anlayaqın, orucumuzu onlardan açaqın. Qalın bizlərdən. Dəyərli izleyicilərimiz, gəldik indi bu evə, oturduq, əbəyimizdən konuşacağıq, daha fazla tanışmaq üçün özünə, həz edirik dili ilə konuşsun bizim üçün, evinin durumunu, kim yardım edir özünə, kim yardım əli uzadır özünə, necədir bu evdə yaşırı. Mərhaba dayı. Aleyhə sələm, xoş gəldiniz. Xoş bulduq, Ramazanın xeyirli olsun. Əcmə'in əmin. Orucu qabıl olsun yarabbim. Sağ olasın. Allah səhət afiyet versin sənə dayı. Sağ olasın. İndi həz edirik fazla tanışmaq üçün sənə. Bəli. Dili ilə konuşasan bizim üçün. Bəli. Evdə necə yaşasın? İki nəfərik, məndən arvadım yaşarıq. İki qızım var bilər. Yaşarıq. Avvaldan işlirdim. Hə? Nə işlirdi o abi? Sayıq idim. Bəs, nə təqaidim var, nə maaşım var, nə bir oğlum var. Nə mülküm var? Bir şeysiz səhəbsən. Bir şey səhəbi döyüləm. Heç bir şeysiz? Yox. Sənə kim yardım edirəm? Valla, çoxu qonşular. Qonşular? Hə, qonşular. Əhlil-xeyr. Əhlil-xeyr çoxdur. Verirlər mənə. Həmdirlər. Muad qıdayə yollar, hər şey, yəni yox Ramazan, hədə Ramazan da yollar. Və sənə kim yardım edir bu evdə? Ev kirasını vermağa? Evdə kiras... Qızım verir, bəzi kərə, qüsur etmir, mavad da alır mənim ki, gəli baş vurur mənə, ətiyyədi, mən də sorram ələ davamı, ki qızım var ikisində. Bu, onlardan, onlar hər bir yalqız evdilər, bəs hər kərə gələrlər yanıma, yəni ilə bir şey olur. Valla, iki həftədə bir, üç həftədə bir gəlir. Baba bilirsək, xəstə olanda, yəni, əvvəlki təqdiri qalmır. Tamam. Baba, hə zaman gəldi, o əli dolu babadır. Əli boşdur, kimsə haramır. İndi dünyaya belədir. Səhv kimsə yardım edən yoxdur mənədəki qızlarına, qardaşı? Yox, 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 yoxdur. Bacı qardaş
yardımcım yoktu. Ben destirem diyeyim. Kim acığı geldi, ben televizyonda çıkmışım. Kadarım budur. Kadarım budur, yoktu. Yok. Yani şurada lort oldum. Fe kim mezakı ne geldi? Ben alim açmışım sizi hiç, alim kıssadı. Koy özü yardım etsin. Daha yoktu kimse kimseye hak edilsin. Dayı bir seneden, eğer sana yardım etseydiler. He. Çıkmazydı o sene televizyonda, tamam mı? Böyle diyor rahmet babaya neneye. O zaman mezak etmeği yerine mezak kimse etmezsin sana. Çünkü koy özleri yardım el uzatır sana. Bari. Koy masır kimseye ihtiyacı olasın. İnşallah da olmasan ya Rabbi. Sağ olasın bacım. Kimseye ihtiyacı olma. Olmamak ben, için koy masır çıksın. Bacım ben müşkülüm nerede? Hasteyim. Nerede? Her ayda iki kere doktora giderim. Her seferde 200-250 bin dinar doktora veririm. Ne doktora? Hara geçsin? Kalbiye. Caltam var, şekerim var, dağıtım var, su var közkümde, yatabilmirim gece, sabaha kadar oturmuşum. Ebele, zaviye 90. Aha. Oturmuşum, böyle. Edebilmirim. İş halimde gelmez daha innen böyle. 61 yaşım. Bittim. Fena de kimse yardım da etmir. Az yardım eden ne vardı? Bas isten özü işleyse bas takat kalmadı. Kalmadı. Böyle. Takat kalmadı. Çok işledim. Hı. Sen ne cedayı böyle geldi bu halaya yetişti? Valla takriben 17 yıl, 18 yıl şekerim var. Zaktım var. Bir kere gece kalktım, calta vurdu beni. Yatırdılar beni inaşta. İnaşta, inaşta. Doktor, doktor, doktordan. 3-4 doktor daha geçtim. Dedi su girip közküye. Bu çekebilirlik beliden. Bir zararı var. Çekebilmesek özü gider. Ne oldu? Şimdi derman Allah'ım, hab Allah'ım. Dermanı ki de bahadı. Benim ki bahadı. Pekatı takriben 45 bin dinardı. Ben nereden getiririm? Çok muhavale ettim. Bir raaya Allah'ım, bir tekaid Allah'ım, bir şey. Tekaliye. Yokum de. Yani böyle boş batalım. Boş batalım. Yani bir batalı yani amel yok, batalı yani amel. Ettim. Ne? 2 yıl evvel. Muamelem döndürdüler, dediler Bağdat'tan durup. Daha gitmedim, müracaa etmedim. Yani bu halde sen o bir şey yoktu, bir maaşı var, ne bir şeyim yoktu, yok yok. Bas ahlilxir. Ahlilxir çoktur, çoktur. Bas günde de giller. Günde, yok günde döyü. Ayda bir kere, iki ayda bir kere. Var yakınları, konuşlar, bilirler. Yani kusur etmeler. Bedaysan konuştu gözüne tarafa. Gözüm gözü beyaz su aynı biçimde görmüyorum. Kisti de? Bu şey olup nazif karaniye olup bir şey görmüyorum. Bu kapalı. Bes bu beyaz su var. Mıgavuş görürüm. Yokum da ameliyat parastır. Pardon geldi. Sen bu halde aydın. Bəli. Sende bu yenge bəli oldu gözü? Gözüm təqribən 1,5 ildi. 1,5 ildi. Hə. Bə sən hər zamandan bəli halı burada oldu? 2 ildi. 2 ildi tamam bəli yıxıldı. Bəli yıxılmışam yerimdə. Qalxa bilirsin. Bəli, yox. Ayağın yarası nə idi? Yox, valla indi iyi olub təqribən. Yox, yox iyi, iyi. Bəs təhassün var. Yavaş yavaş. Yavaş yavaş. Olmasa irak senin canımı dağlar ayağı gider. Yok yok. Kanşarladım koymadım yani canımı dağılsın. İnşallah. Özü endi sümüge. Taradı doktor. Sümüge. Et kalmadı. Döndü ya et oldu işte. Tamam. Hamdolsun iyi yolunda. Sağ olasın bacım. Allah sana ya Rabbi sıhhat afiyet versin bari. Sağ olasın. Sen ayağı böyle olupdu da. Bəli. Eydi sen o ayağı bir kez iyi olup da var ikisine göre. Tabi böyle kalsaydı ayağı. İrak olsun ya Rabbi senden. Allah şifa versin, zarar vermez sana. Bir hoş hoş yer olsaydı.
giderdi. Kesmeğe ulaşı, bəli. Sən o da zaten gözü belədi, bir gözü görmürük. Bir gözü da suanibdi. Bizim doktorlarımız inşallah bizi görürlər də bu programda. Həzir, sən bu doktorlara nə səslənəsən sən? Valla, əlim qissədir. Əgər yardım var, yardım yan. Yardım etsin məni, bir ameliyyat gözümü edirəm. Bir tək göz. Bir tək göz. Bəs yolu baxaram. Qalmayım ayaq altında. Yəni, gedirəm, çıxıram, gəlirəm. Qalmayım ayaq altında, kimsə məni aparsın, gətirsin. Bir tək göz, ameliyyat etsəm bəs idi. Bir tək göz. Bir tək göz, hə? Qayrı yox. Ömürdə nə qalıb? Allah səhət afiyət olsun. Sağ olasın, bacım. Ömrü uzun etsin. Sağ olasın. Bəsən bu köşkün əməliyyatı, o köşkün... Bu su gedir, az-az gedir. Həb Allahım, laziks, müdərrir malı. Olu həbəkə bahadı mənim ki, bəkatı 40 bin dinar, 42 bin dinardı. Mənim ki... Sən o darman para üçün mü verir? Valla, əhlil xeyr verirlər. Sıra gün bir şərit gətirdi. 20 bin dinardı. Qüsur etmədilər. Bəs o doktora hər getməq o əhlil xeyr deyən özürdən də gidəsən. Cebudan çıxar. Valla, yığarım bəz kərə. Bəz kərə əvvəl bacı yardım edirdi. Sonra əhlil xeyr yardım edirdi. Bacı hara getdi? Bacı məz geçdi. Bilirsək, uşaqları böyüklər, masraf istəyir, bilməm nə. Dedim, mən edə bilməm daha. Hər ayda 100-200 qoyuram səni ki. Kimsə təhammül qalmır. Sən də dayı, tabi, ayaqdan düşməsəydin, indi bu hala yetişməziydin. İşlirdim, bacım. Yəni, heç ehtiyac döyüliydim. Mən sayıq idim, Bağdat Kərkük. İşlirdim, kimsəyə... Əl açmamışı. Bəs indi 2 il düşdüm. 2 il halım belədi. 2 il halım belədi. Fə gəldim bu evdə, oturdum. Qonşular, iyi qonşular. Həmd olsun. Yardım edirlər məni. Valla, yeməqə qədər gətirirlər. Tamam. Bəs ələm bir şey xeyr edirsələr, bir şey edirsələr, birinə çox verirlər. Ola bildi, gətirilər, bir ki yeməkdir, bir ki qabdır. Kifayəti vermirlər. Bəli, bəli. Yəni, bir dənə bir gün xeyr etdi, iki gün xeyr etdi. Məcbur döyülər. Məcbur döyülər. Bəs inşallah bizim xeyrsəvənlərimiz qüsur qoymazlar sağdan. İnşallah, dua edirəm, raca edirəm. Kim əlindən gəli, yardım etsin məni. Bir doktora, bir ilac, bir şey qüsur etməsin. İnşallah. Da bir şeydən ağır yoxdur dayı. Məmnunam sizdən. Xoş gəldiyiz, baş istəyirə. Qüsur etmədiyiz. Məmnun olduq. İdəəni məmnunam. Həbsiyiz. Gələn. Dəməq olar dayı. Sağ olasək. Sayın seyircilərimiz, dayıdan anladığı durumunu nədir? Əvvəldən çox əyiydi. Həm dostum yarabı üç gün çalışırdı, işlirdi. Amma gün bə gün gəldikcə halı nədən xarab oldu? Şəkər var özündə, zaxt var özündə, gözü görməməqə başladı, işlirdi, otobüsdə işlirdi işdə, yolda. Amma gözü görmədiyi üçün, ayağı belə olduğu üçün evdə yıxıldı, qaldı belə. Yardım edən var, amma yardım edən bir küyündü. Tün ömürdə ki, boya-boya ömürdə ki, otursun bir dənə sənə yardım etsin. Həz edirək buradan da doktorlarımıza, saydillilərə, əhblərinə səslənə ağın bizi görənlər. Bir dənə gəlsə siz üçün fəqir, əli qıssa deyəqin. Bunlar sizə deyəndirə, əlimiz qıssadır, çoxdur, ala bilmirik. Bunlardan bir kəz olun. Çünki bunlar gerçəkdən yoxlardır. Yoxsan bir dənə mücbur dəqiqə otursun, sənə yalan deyilsin, deyilsin yoxumdur. Hətta səndən bir para alsın əsük. Dayımızdan eşitdik, parası da var. Parası daha zaman necə də var. O da xeyrsəvan gətirəndə, yanında, yığışında gedir, darman alır özü üçün. Yedə xeyrsəvan gətirir, özü üçün bir şərit gətirir. Darmanı da bahadır. Əgər sizi üçün ucuz isa, əgər sizi yanınızda 10 bin dinar belə isə, 40 bin dinar belə isə, ayrı kimsələr var, 1000 dinara ihtiyacdırlar.
İnşallah xərçəvanlar da kimsə qusur qoymaz. Dayımıza yetişəm, bayıva yetişəm, istəyən yetişsin. Ekrandakı numaradan bizləri araya bilərlər. Dayımız fazla bir şeylər istəmir sizlərdən. İstəyir tək gözü bəs əyi olsun, bir darmanı olsun. Bundan başqa bir şeylər istəmir. Ayrı kimsələr var, evlərində əsük şeylər var, istəyirlər əşya, qarabayət, mübərdə bulur bir şey istəmir. Bu dayımız istəyir bəs bir gözü görsün. İki göz də istəmir, tək göz görsün. Bəs qanşarındakı şeyi görsün, yeməğin görsün neyri, qanşarındakini görsün neçə bağlıram. Bir qısa aradan sonra təkrar sizlərdən biri olacaq. Evet sayın seyircilerimiz, azan oxudu. İndi orucumuzu açalım bu aileyden. Bismillahirrahmanirrahim. Evet sayın seyircilerimiz, orucumuzu açtık, orucumuzu açtığımız afiyet olsun. Allah sıhhat afiyet versin size ya Rabbi, orucumuz da kabul olsun. İndi oturduğumuz bir aileyden, açtığımız sofranın özüyden, dayımızdan yavaş yavaş programımızın sonuna geliriz. Ama son vermeyenin önce yanımızdaki yetişen amanatlar dayıya verağın olsun. İlk önce evin en büyük şeyi, en büyük armağanı o da Kur'an-ı Kerim'di. Kur'an-ı Kerim'de. Allah sana saklasın ya Rabbi bu Kur'an-ı Kerim'de. Sağ olasın. Allah şifa versin. Sağ olasın var. İnşallah her zamanlarda kimse de kusur koymazlar sana. İnşallah. İnşallah bu gözü de iyi olur. Memnunum seni. Memnunum sizden. Oturasan Kur'an'da okuyasan. Birlikte getirmişik saat şu görünmesin özünü. Biz ama getirdik her evde Kur'an'ı sağ olasın. Allah İnşallah da Allah sana da saklar ya Rabbi. İnşallah. İnşallah. Amin ecmaîn. Amin ya Rabbi. Amin. İndi yanımızdaki yetişen zarflar bize Hristiyan'dan verağın özün dayı. Bu da şirket karavancıdandı. Ne xeyir duası sizler için? Xeyir dua edirəm. Allah rızkı yollasın. Ecmaîn amin. Amin. Allah sizi yetmesin karavancıya. Amin. İşleyene, sahabına. Amin. Umsun dostandı. Allah umruzun etsin. Memnunum özünden. Ya Rabbi her Ramazan'da her sahabı say. Amin ya Rabbi. Amin ecmaîn. Her sevan. Sağ olun siz. Memnunum sizden. Allah sizi yetmesin size. Amin ya Rabbi. Ya Rabbi. Min khayrat ve barakat Rahman. Sağ olun siz, memnunum. İnşallah kesmişsiniz, her ilde khayr sahabisiz. Amin ya Rabbi. Amin ecmaîn. Bu da bir khayr sevandı, eskitesinden. Memnunum, sağ olasın. Memnun. Bu da Mazin Qassab'dan. Sağ olasın. Mazin Qassab, inşallah khayr barakat görürsen. Her Ramazan'da khayrat etsen. Da bir xeyr sevanlandı. Sağ olun siz. Amin. Ecmaîn. Xeyri görürüz. Amin ya Rabbi. Abu Umid yayçıdır. Sağ ol Abu Umid. Allah bereket versin. Allah rızkı yize. Bereket koysun. Amin. Xeyr sevandı bu da. Sağ olun.
Bu da qasabat aya tudandı. Bizim tun daim da gətirib qusur qoymadı. Kimsə əgə özüdür, əgə Adil babadı, əgə mətbəx Məhəmməddi kimsə bizimlə qusur qoymadılar. Allah bərəkət versin. Şirkət Kərvançı həbsindən məmnun olduq bildik. Sağ olasın. Mən məmnunam həbsindən. Şirkət Kərvançı, Ayat qasaba həbs. Nə duasısan bəxir səyanlar ki gətirənlər sənə uçun. Allah sizi getməsin özlərindən. Ya Rabbi yolları işıq olsun. Ya Rabbi eksik olmasın, her ilde hayır sahabı olsun millete. Fakir fukara çoktu, kusur etmiyorlar. Memnunum. Dayı hayatım, o gözümün yaşlı dünya malına da geldi. Sağ olasın, var. İstemez dayı, Allah baba. Sağ olasın. Siz de aziyete koyduk, çok memnunuz sizden. Nazet dayı, nazet. Vallahi azim. Hiç iyiliğiz döndürebilmarız. Biz xidmətdəyik hər kəs üçün. Sağ ol. Sağ ol. Kadrlərdir, kimsə. Kadrlər, hapsi, müsavvurlar, həccidir, babasıdır, bacımdır, hapsi. Qusur etmədiyiz. Xeyr, bərəkət siz inşallah. O dua bəsdir bizim üçün. İnşallah. Allah sənə sıhhat, afiyet olsun. Yoluz işıq olsun. Sağ ol, sən ya Rabbi. Allah onun üçün ömür versin sənə ya Rabbi. Sağ ol, bacım. Hayatım memnunsun, dayı çox memnunum. Evet sayın seyircilerimiz, dayımızdan anladık durumunu. Evleri tamir olduğu için durumlar zahmetli bir kez. Xersiyon geldi ama herkes bir gün, iki gün, üç gün oturmayacaktı ölene kadar buna şey etsin dayıya. Dayı da təqəssizdi, dayı işlirdi bundan 2 il evvali ama 2 ildi tamam yıxılıbdı. Dayımızda şeker hastalığı var, dayımızda kalp var, zaht var. Bir gözü görmür, bir gözdə mağalaşdı, görmür sağ. Dərmanları bahadır, özlərinə yardım edən var. Amma yardım edən var, yeməkdə bir şeydə oxu gətirməyəcəkdir. Bir də indiyəsin, gəl, doktor masrafım üzəri vardı. Olsa da bir gün, iki gün, üç gün biz də buradan doktorlarımıza səslənirik, saydiklilər səslənirik. Gördüyümüz bu ailələri yardım eləyin özlərinə, bu Ramazan bərəkətində. Allah özünüzə onunca baxar, Allah sizə onunca verər, Allah sıhhat, afiyet versin sizə ya Rabbi. Bu mühtəc olduğu evlərə də bunlar üçün əl uzatsız. Allah sizlər də saxlasın ya Rabbi. İndi proqramımızın sonuna gəldik. Yarın başqa bir ailə ilə görüşmək üzərə. Xoşça qalın.